Hər vaxtınız xeyir olsun. Bugün Fərqli Dad kanalında Fərqli Dad axtarışında olanlar üçün çox dadlı, ağızda dağılan qozulu içlikli kurabiye hazırlayırıq. Kurabiyenin hazırlanma qaydası çox sadədir. Xəmri hazırlamaq üçün 150 qram soyuq halda olan yağın üzərinə 3 stəkan un, 1 paket vanil, 1 paket qabartma tozu, 1 çimdik duz əlavə edirik. Yağı tiorkadan keçirdirik. Yağla unu əlimizlə biraz umaç kimi edirik. Qarışdırdığımız kütlənin üzərinə bir qutu sadə az yağlı xama əlavə edirik. 2 ədəd yumurta sarısını da əlavə edib əlimizlə xəmir yoğururuq. Əgər xəmir sıyıq olarsa, 1-2 xörək qaşığı un əlavə edə bilərsiniz sonradan. Yumşaq xəmir olmalıdır. Xəmiri streçə büküb, 1 saat ərzində soyucunun at gözündə saxlayırıq. 200 qram qozu əvvəlcədən çəkmişik, qozun üzərindən 100 qram şəkər əlavə edib qarışdırırıq. Qozlu içliyə zövqə görə hil, darçın əlavə edə bilərsiniz. Yoğurduğumuz xəmirdən 2 ədəd kündə ayırmışıq. Dəzgaha çox az miqdarda un səpib, kündəni yumurladıqdan sonra unu götürürük. Sonradan dəzgahın üzərinə 2-3 xörək qaşığı içlik əlavə edib, kündəni bu qayda ilə yayırıq. Nazik yaydığımız kündəni 3 güncülərə kəsirik. Hər hissəyə bir qaşıq içlik əlavə edib bükürük. Belə etdikdə xəmirin üzəri də, içərisi də qozlu içlikli olur, çox dadlı olur. Yəni hazırlayıb sınamağa dəyər. Peçeniyələr 180 dərəcədə 30-35 dəqiqəyə hazır olur. Artıq görürsünüz, kurabiyələr hazırdır. Çox dadlı kurabiyələr alınıbdır. Hazırlayacaq olanlara nuş olsun.